Necə olur ki, bir insan başqasını yaşadan orqana müdaxilə eləmək cəsarəti tapır özündə? Cəsarət zamanla gəlir. Rəqəmsal vasitələrin də çox aktiv istifadəsini mən öyrəndim. Həm London School of Economics-də, həm Oxford Universitetində, həm Harvard Universitetində, həm Frankfurt School of Finance and Management-də MBA təhsilimi aldım. Sığorta sisteminin töhfəsi sizcə məhz ürək həkimlərinə nə oldu? Bizdə bu rəqəm artıq 100%-ə yaxındır. 5 ilə yaxın Türkiyədə çalışdıqdan sonra hiss elədim ki, öz ölkəmdə mənə daha çox ehtiyac var, onun üçün Azərbaycana qayıtdım və səhiyyə idarə etməsinə marağım yarandı və onunla əlaqəli təhsil almağa başladım. Əvvəl yenə Türkiyədə, sonra Böyük Britaniyada, sonra Amerika Birləşmiş Ştatlarında, ən sonunda Almaniyada. Ürəyin işəmik xəstəliyi, aterosklerotik ürək damar xəstəlikləri birinci yerdə. Bu qlobal xəstəlik. 4-5 may tarixində Avropa Preventiv Kardiologiya Asosiasiyası ilə bərabər keçirdiyimiz 2 günlük kurslarımız var. Ağac kökü insan ürəyi ilə əzəmətlidir. Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Sizi yenə də ölkəmizin səhiyyə sahəsində əvəzsiz xidmətləri ilə tanınan görkəmli alimlərimizlə tanış etməyə davam edirik. Bu dəfə isə qonağımız, indiki aforizmdən biləcəksiniz ki, hansı həkimdir, hansı sahədə çox böyük və ölkəmiz üçün vacib olan işlər görüb. Belə bir deyim var. Ağac kökü insan ürəyi ilə əzəmətlidir. Əslində, baxanda digər orqanlarımız kimi ət parçasıdır. Amma nəyə görəsə bütün bəlalarımızı və sevinclərimizi sözümüzdə məhz ürəklə bağlayırıq. Bugün həkimi biraz incidib belə suallar da verəcəm. Baxaq görək, həqiqətən mi ürəkdir sevən, həqiqətən mi ürəkdir darıxan və nəyə görə ürəyin xəstəlikləri bu qədər həyat əhəmiyyətlidir? Beynimiz mi daha vacibdir, yoxsa ürək mi? Qonağımız isə Azərbaycanın görkəmli alimi, Azərbaycan Kardiologiya Cəmiyyətinin sədri, tibb üzrə fəlsəfə doktoru Ülvi Mirzəyevdir. Xoş gəlmişsiniz, doktor. Xoş gördük. Çox sağ olun dəvətiniz üçün. Doktor, bir çox ölkələrdə təhsil almışsınız. Həm Azərbaycanda, həm Türkiyədə, həm də İngiltərədə. İlk olaraq, belə demək istəyirəm, həkimləri bu ölkələrdə necə yetişdirirlər? Fərqləri nədir bir-birlərindən? Ən əsası da mənə maraqlı olan məqam odur ki, həkim qayğıkeş olmalıdır, yoxsa sərt? Əlbəttə ki, qayğıkeş. Ümumiyyətlə, həkimi, düşünürəm ki, həkimlik peşəsini, sənətini təsadüfən insanlar seçmir. Həkim nəyə görə oluruq? Çünki insanların sağlamlığı, onların həyatı, onların yaşamı üçün, yaşamı haqqında biganə deyilik. Yəni, onlar üçün ürəyimiz yanır və düşünürəm ki, insanlara fayda vermək, insanlıq naminə böyük işlər görmək, insan övladını yaşatmaq üçün insanlar gedib həkim olurlar. Əlbəttə ki, qayğıkeş olmalıdır. Yəni, sərt, əlbəttə ki, heç bir insanın xəsiyyəti eyni deyil. Hər kəsin özünə görə xəsiyyəti var, davranışları var, tərbiyəsi var, mədəniyyəti var, amma bütün həkimləri birləşdirən amil ən azından olmalıdır. Demək, əlbəttə ki, biraz çətin olacaq ki, hamısı eynidir həkimlərin, amma empatiya ilə yanaşmaq insanlar qarşındakı insan, onun ağrısını, acısını hiss etmək, onun dərdini başa düşmək, onun kimi, özünü onun yerinə qoyub onun kimi hadisələrə yanaşmaq duyğusu inkişaf olmalıdır. Bu tibb universitetlərində, fakültələrində bunun təhsili verilmir əlbəttə ki. Bu biraz da insanın öz xəsiyyəti ilə əlaqəli olan bir şeydir. Biraz da qazanılan bir şeydir. Yaş artdıqca, təcrübə artdıqca, insanları tanıdıqca, tibbə daha dərin yiyələndikcə, yanaşdıqca bunu öyrənirsən, müdrikləşirsən və artıq xəstəndən sadəcə bir anatomik və fizioloji obyekt kimi deyil, bir insan olaraq, bir duyğusu, ruhu, dərdləri, ailəsi olan bir şəxs olaraq görürsən və müalicə etdiyin zamanda o cür yanaşırsan o insana.
təkcə bizim ölkəmizdə deyil, bütün dünyada əsrlərdir ki, eyni öyrətmə metodu var. Çox məşhur bir video çarx var, harada ki, məhkəmədə çıxış eləyən bir vəkildir və göstərir ki, 100 il əvvəl maşın, indi maşın, 100 il əvvəl evlərin interiyeri də məsələn və 100 il əvvəl məktəb, indi məktəb. Hər ikisində demək olar ki, heç nə dəyişmir hər iki şəkildə. Uşaqlar və yaxud da tələbələr part arxasında əyləşib və öyrənib. Yeni insanlıq fərqli düşünür, daha interaktiv zehnə sahibdir. Onların öyrətmə metodunu, üsulunu dəyişmək zamanı gəlməyibmi? Və siz alimlər bunun üçün nəsə edirsinizmi? Və ümumiyyətlə, həkimliyi öyrətmək, məsələn, bu bədəndir, bunu kəsirik, ürəyə müdaxil edirik. Bunun üçün istedad tələb olunurmu? Əlbəttə ki, istedad tələb olunur. Hər görkəmli alim, eyni zamanda çox yüksək səviyyəli mütəxəssis, eyni zamanda gözəl bir müəllim ola bilməz. Bu da xüsusi istedad tələb edir, amma eyni zamanda bu xüsusi bir təhsil də tələb edir. Çünki tibb təhsilinə əlaqəli də xüsusi təhsil proqramları var. Yəni, başqalarını öyrətmək üçün də özünü öyrənməlisən, nə cür onu tədris edəcəm. Mən bir mütəxəssis həkim olaraq çox yaxşı bilərəm bir öz sahəmi, amma bunu bir tələbəyə göstərmək, öyrətmək üçün də xüsusi yanaşmalar və metodikalar tələb olunur. Qərb ölkələrdəki təhsil əlbəttə ki, seçilir, bizim təhsildən seçilir. Bizim ənənəvi təhsilimiz elədir ki, təhsili, təlimi, məlumatı verən var və onu qəbul edən var. Müəllim təhsil verir, tələbə onu qəbul edir. Qərb ölkələrində isə yanaşma biraz fərqlidir. Əlbəttə ki, orada da ənənəvi məktəblər var, hansı ki, yenə dediyiniz kimi əsrlərdir, dəyişmir, amma müasir yanaşma, onlarda da müasir yanaşma o cürdür ki, təhsil fəaliyyəti, təhsil prosesi özü də interaktiv olur. Yəni, bir çox qruplar şəklində, müzakirələr şəklində, layihələr şəklində, hansı seminar və prezentasiyalar şəklində keçirilən dərslər var. Yəni, oradakı ümumi yanaşma odur ki, tələbə sadəcə müəllimdən deyil, eyni zamanda başqa bir tələbədən də öyrənir. Eyni zamanda müəllim də tələbədən öyrənir. Ona görə, xüsusilə də bakalavratura səviyyəsində deyil, daha sonra magistratura və doktorantura səviyyəsində proqrama alındığı zaman belə o insanlar ona fikir verirlər ki, özlərin dediyi kimi diversity olsun, yəni biraz insanlar müxtəlif mədəniyyətlərdən gəlmiş olsun, müxtəlif məktəblərdən gəlmiş olsun ki, hər birisi də o təhsil prosesinə öz tövbəsini versin. Təcrübə mübadiləsi, bilik mübadiləsi daha böyük bir, ali bir biliyə çevrilsin. Hətta o cür dərs üsullarına daha çox önəm verirlər. Ənənəvi əlbəttə ki, leksiyalar var, prezentasiyalar var, tələbə dinləyir və deyək ki, müəyyən suallar verir, ona cavab olunur. Amma eyni zamanda bir çox interaktiv, qrup şəklində tələbələrin ön plana çıxdığı, prezentasiya elədiyi, öz fikirlərini bölüşdüyü dərs, konkret əvvəldən planlaşdırılmış dərs saatları var. Eyni zamanda da xüsusilə yeni nəslin yetişməsi ilə bərabər rəqəmsal vasitələrin də çox aktiv istifadəsini mən öyrəndim. Həm London School of Economics-dən, Oxford Universitetindən, Harvard Universitetindən də Frankfurt School of Finance and Management-də MBA təhsilimi aldığım müəssisədə. Onu gördüm ki, rəqəmsal fəaliyyətlərə, asinxron öyrənmə üsullarına, yəni sadəcə eyni zamanda həkim, müəllim, tələbə deyil. Eyni zamanda tələbələr fürsət yaradırlar ki, öz boş zamanlarda o öyrənmə ənənəvi kitablardan sadəcə deyil, amma müəyyən məruzələrə, müəyyən öyrənmə materiallarına, hansısa bir məqalələrə, hansısa bir video materiallara önəm verirlər. Və deyərdim ki, o cür bir təhsil sistemi daha da demokratikdir və düşünürəm ki, bizdə hal-hazırda da tendensiya var, bir çox müasir tibb və tibbi olmayan təhsil ocaqları o istiqamətdə gedir və əlbəttə ki, dünya dəyişir. Bizdə də təhsil sistemi düşünürəm ki, o şəkildə inkişaf edəcək. Bir çox
alimlər qonağımız olub və hamısına bu sualı verirəm. Çünki mənim üçün seçim həyatda ən çətin imtihanlardan biridir. Maraqlıdır. 6-cı ya 7-ci kurs tələbəsi Ülvin Mirzayevə deyəndə ki, sən hansı sahəni seçirsən, o niyə məhz ürəyi seçdi? Mən artıq 3-cü kursda öz qərarımı vermişdim. Səbəb? Səbəb deyərdim ki, müəllimlərimiz çox təsir edir bizim seçimlərimizə. Aha. Yaxşı müəllim, yaxşı insan. Sevimli müəllimin fənnini seçirsiniz. Sevimli müəllimim seçir. Allah rəhmət eləsin, Gülməmməd Hacıyev adında bir alimimiz olub. Biz kardiyologiya institutunda propedeutika dərsi keçəndə onun yanında o dərsi keçirdik, o bizə öyrətirdi və orada da o ağır ürək çatışmazlığı xəstələrə yanaşmasını gördüm. O xəstələrin nə dərəcədə o həkimin toxunuşu ilə həyatların dəyişdiyini gördüm və çox dramatik bir dəyişikliklər olurdu. Yəni, xəstələr çox ağır vəziyyətdən rahatlanmış və normal keyfiyyətli yaşama qayıtmış bir şəkildə oradan çıxıb yəni, evlərinə loğman. Gedirdi. Əsl loğman idi. Təəssüf ki, COVID pandemiyası zamanı biz onu itirdik, amma onun xatirəsi daim bizimlədir. Hətta bizim kardiyoloji cəmiyyətinin ürək çatışmazlığı ilə əlaqəli olan illik konferanslarda onun xatirəsinə həsr olunmuş kliniki hallar müsabiqəsi var. Gənc həkimlərimizi yarışır və onun adını biz orada yaşadırıq. Necə olur ki, bir insan başqasını yaşadan orqana müdaxilə eləməyə cəsarəti tapır özündə? Cəsarət zamanla gəlir. Əlbəttə ki, bir tibb fakültəsini bitirmiş bir insanda o cəsarət olmuş. Elə ona görə də müəllimlərimiz bizdən daha təcrübəlimiz önəmlidir ki, biz onların yanında yetişib sadəcə biliyə deyil, eyni zamanda insanlığa və o cəsarətə yiyələnirik. Özümüzün bilik və təcrübəmiz artdıqca da o özümüzə olan güvənimiz və etibarımız və inamımız da artır. Dolayısıyla o cəsarət də artır, amma o cəsarət cahil cəsarət olmamalıdır. O düşünülmüş, cəsarət. Bəli, düşünülməmiş hərəkətləri və fəaliyyətləri təşviq etməməlidir. Çünki hər bir xəstənin, yenə söhbətimizin əvvəlində dediyimiz kimi, özümüzü onun yerinə qoymalıyıq və ən rasional şəkildə, eyni zamanda xəstənin maraqlarına ən uyğun şəkildə, ən yüksək səviyyədə töhfə verəcək fəaliyyətləri eləməliyik. Bunun üçün nə lazımdır? Elmimiz olmalıdır. Elmimizə etibar eləyiriksə, özümüzə də etibar eləyəcəyik. Ona görə dünyanın tələb etdiyi, rəhbər tövsiyələrinin tələb etdiyi fəaliyyətlər nədirsə, öz həkimlik praktikamızda onu etməliyik. Nə qədər onu edə bilsək, bir o qədər də özümüzə olan güvənimiz artıq olur. Dünya praktikası dediniz, ümumiyyətlə qızıl protokollar var bildiyimiz qədərilə və tərtib olunur və bir çox dövlətlərdə, əksər dövlətlərdə bunlara uyğun olaraq müalicələrini və digər müdaxilələrini icra eləyirlər. Məsələn, bəzi qonaqlarım olub ki, deyiblər ki, beynəlxalq protokollar bəzən geografik şərtlərə uyğun olmur, adaptasiyası çətin olur və bu protokolların milliləşdirilməsi vacibdir. Ürəkdə də belədirmi? Sözsüz. Yəni, biz öz fəaliyyətimizdə kardiyoloji cəmiyyəti olaraq həm Azərbaycan Respublikası Səhiyyə Nazirliyi ilə də sıx əməkdaşlıq çərçivəsində fəaliyyətlərimiz var. O protokolların milliləşdirməsi üçün ciddi fəaliyyət istiqamətlərimiz var. Bir çox Avropa Kardiyologiya Cəmiyyətinin tövsiyələrində biz həm Azərbaycan dilinə tərcümə etmişik, həkimlərimizlə paylaşırıq, eyni zamanda onun da bizim Səhiyyə Nazirliyimizin və İctimai Səhiyyə mərkəzi ilə bərabər də onların uyğunlaşdırılması üzərində çalışırıq. Hətta arterial hipertenziya ilə əlaqəli də artıq protokolumuz mövcuddur, yəni keçən il hazırlamışıq. Amma əlbəttə ki, hər bir səhiyyə sisteminin özünə uyğun xüsusiyyətləri var. Çünki xüsusilə də yüksək texnologiyalı və bahalı prosedurları tələb edən hansısa bir müalicə və müayinə üsulları o ölkənin səhiyyə sisteminin iqtisadi gücündən də asılıdır. O istiqamətdə də əlbəttə ki, bizim qərar verici
orqanlarla, qurumlarla, icbari sığorta ilə, təbiblə, Səhiyyə Nazirliyi ilə bərabər o fəaliyyətimiz davam etdirilməlidir. Çünki hər bir ölkənin hər hansı bir yeni müalicə və diaqnostika üsulu üçün əvvəldən təyin olunmuş və səhiyyə texnoloji dəyərləndirilməsi ilə təyin edilmiş bir eşiyi var. Bu ICER threshold deyirlər səhiyyə iqtisadiyyatında ona. O cost effektivlik məsələləri ilə əlaqəlidir. Yəni bir müalicənin və müayinənin cost effektiv olması üçün, yəni məsrəf effektiv olması üçün ilk öncə əlbəttə ki, o effektiv olmalıdır. O, deyək ki, tədqiqatlarla, minlərcə insanın üzərində aparılan araşdırmalarla sübut olmalıdır ki, bu effektivdir. Amma eyni zamanda onun aktiv fəaliyyətə girməsi üçün bundan əvvəl olan, ənənəvi sayılan, hansı qızıl standartla siz dediyiniz kimi müqayisədə əlavə bir ciddi səhiyyə xərcləri gətirilməməlidir. Çünki səhiyyə resursları da məhduddur. Onları da qənaətli istifadə eləmək lazımdır ki, hər bir kəsə onlar yetsin. İcbari tibbi sığortadan sonra ölkəmizdə bir çox insanın bəlkə də ömür boyu əli yetməyəcək əməliyyatlara gücü çatdı, icrası mümkün oldu. Ümumiyyətlə, necə düşünürsünüz? Sığortanın mövcudluğu səhiyyə sisteminə töhfə verdi mi? Yəni, bir həkim əvvəl bahalı əməliyyatı 3 nəfər üzərində eləyə bilirdisə, bu dəfə artıq 10 nəfər üzərində bunu həyata keçirir. Bu, böyük təcrübədir. Həkimlərin təcrübi cəhətdən daha peşəkar olmaqları aydındır ki, bu pozitiv tərəfidir. Bəs negativ tərəfləri oldu mu? Ümumiyyətlə, sığorta sisteminin töhfəsi sizcə məhz ürək həkimlərinə nə oldu? Bir mənalı müsbət cəhəti əlbəttə ki, daha çoxdur. Hər bir yerdə, hər bir ölkədə bu cür sığorta, belə deyək ki, sosial sığorta, universal sığorta, hər kəsin əl çatanlığını artıracaq sığorta bir mənalı olaraq o ölkənin səhiyyə xidmətini və tibb elminin inkişafına töhfə verir. Çünki birinci növbədə biz əl çatanlıq problemini həll etmiş oluruq. Yəni, hər bir vətəndaşımız onun coğrafi yerləşimindən, ekonomik vəziyyətindən, yaşından, dinindən, irqindən fərqi olmayaraq bu hər cür tibb xidmətinə əli çata bilir, yerində oluna bilir və bu çox böyük bir məsələdir. Hətta çox inkişaf etmiş ölkələrdə bilə, məsələn, Amerika Birləşmiş Ştatları öz bütün məhsulun haradasa 20%-nin öz belə ki, resurslarının 20%-nin səhiyyə xərclərinə göndərir, istifadə edir. Amma buna baxmayaraq Amerikada hələ də bütün 15%, bütün insanların 15%-i heç bir tibbi hansısa bir xidmətə əl çatanlığı yoxdur. Bu, ən yaxşı inkişaf etmiş ölkələrindən biridir. Bizdə bu rəqəm artıq 100%-a yaxındır. Ona görə bizim dövlətimizin nə dərəcədə sosial bir siyasət yeritdiyinin bu aşkar nümunəsidir. Bir çox ölkə üçün hələ də bu əl çatanlıq problemi həll olunmayıb. Bizdə artıq bu həll olunub. İkinci məsələ keyfiyyət məsələsidir. Əlbəttə ki, burada görüləcək hələ də işlərimiz var. Çünki əl çatanlıq artdıqca və hər bir xəstəxana, hər bir həkim bu fəaliyyətləri göstərə bildikcə də burada suistimal məsələləri də yaranır. Çünki lazımsız yerə müəyyən prosedurların aparılması və yaxud da lazım olduğu halda onların aparılmaması. Bununla da əlaqəli müəyyən məsələlər var ki, həll olunmalıdır. Məsələn, risklərinə görə, xəstələrin risklərinə görə geri ödəmə modellərinin yaradılması, tərtib olunması. Bu nədir? Yəni, deyək ki, bir ürək xəstəliyi ilə, kəskin infarktla gələn hər bir xəstənin geri ödəməsi eyni olmamalıdır. Çünki ağır xəstələr var, yüngül xəstələr var. Ona görə eyni olduğu zaman tibb müəssisələri və həkimlər intuitiv olaraq artıq başlayacaq o yüngül xəstələri seçməyə, ağır xəstələr biraz
kənarda qalıb fəsadları arta bilər. Ona görə ona uyğunlaşdırılmalıdır. Əlbəttə ki, bu prosesdir. Bu illər çəkən prosesdir. Hər bir ölkənin səhiyyə sistemini bu gedir. Amma ümumiyyətlə, səhiyyə sisteminin 3 təməl məqsədi olub ənənəvi olaraq. Biri, səhiyyə xidmətlərinin keyfiyyətinin artırılması və səhiyyə səviyyəti, insanların sağlamlıq səviyyəsinin yüksək olması. İkinci məsələ əl çatanlıq məsələsidir. Üçüncü məsələ isə qənaət məsələsidir. Çünki yenə bayaq danışdığımız kimi ağır vəziyyətə çatmayan kimi resurslar məhduddur və sığortanın tətbiqi ilə bu üç məqsəd təmin edilmiş olur. Bir dördüncü məqsəd son zamanlar əlavə olunub. Səhiyyə xidmətləri verənlərin məmnunluq dərəcəsinin yüksək olması, bu da önəmli bir mövzudur. Çünki bütün dünyada olduğu kimi Azərbaycanda da səhiyyə işçilərinin sayı məhduddur. Onların yetişdirilməsi ciddi resurs tələb eləyir, ciddi vaxt tələb eləyir və onlara da biz belə deyək ki, həm hörmətlə yanaşmalıyıq, həm onların qorumalıyıq, diqqət yetirilməliyik və bu məqsədlərin hamısının Azərbaycanda əslində özünün belə deyək ki, çatışmayan tərəfləri var. Çatışmayan tərəfləri də var, eyni zamanda onları idarə edən tərəflər də var. Aha. Məsələn, insan sağlamlığı, insan sağlamlığın xidmətlərin keyfiyyəti Səhiyyə Nazirliyi tərəfindən nəzarət olunur. Hı. Əl çatanlıq təbib tərəfindən nəzarət olunur. İcbari tibbi sığorta onun ödəməsi enir və qənaət məsələlərinə nəzarət eləyir. Kardioloji cəmiyyəti də əslində bu üç qurumla da aktiv əməkdaşlıq edir ki, biz də kardiologiya ilə əlaqəli, ürək-damar xəstəlikləri ilə əlaqəli nə cür əlavə töhfə verə bilərik, nə cür məsləhətlər verə bilərik, nə cür birlikdə hərəkət edə bilərik ki, maksimum dərəcədə keyfiyyəti artıraq. Sözsüz ki, televiziyanın, kütləvi informasiya vasitələrinin də burada çox böyük rolu var. Çünki insanların tibbi marifləndirilməsi zamanı, tutalım səhərdən axşama kimi verilişlərimizdə ildə bir dəfə check-up olun, ümumi müayinədən keçin kimi şüarlarımız, düşüncələrimiz hansısa xəstəliklərin erkən aşkar olunmasına, daha asan müalicəsinə və eyni zamanda da az maliyyəyə səbəb olur. Bəli, əlbəttə. Bu marifləndirmə işində təbii ki, sizin cəmiyyətin də çox böyük rolu var. Yalnızca, belə deyək, pasientlər, mövcud pasientlərin və gələcək pasientlərin deyil də, həm də həkimlərin marifləndirməsində çox böyük işlər görürsünüz. Elə şəxsən sizin özünüzün apardığı kurslar var ki, müəyyən sahələr var ki, orada az sayılı mütəxəssislərdən birisiniz. Amma bir məqam da var. İstəyirəm əvvəlcə o məqama toxunaq, sonra sizin sahəyə gələk. Tərcümə halınızda səhiyyə idarə etməsi təhsil aldığınızı oxudum. Bu, buna ehtiyac mı var idi, yoxsa sadəcə şəxsi maraq idi? Düşünürəm ki, hər ikisi də. Mən Türkiyə ixtisas aldıqdan sonra kardioloji üzrə bir müddətdə ixtisasdan sonra 5 ilə yaxın Türkiyədə çalışdıqdan sonra hiss elədim ki, öz ölkəmdə mənə daha çox ehtiyac var. Onun üçün Azərbaycana qayıtdım və həqiqətən kardiologiya sahəsində yeni fəaliyyətlər istiqamətləri və yeni mərkəzin yaradılması və orada fəaliyyət göstərilməsi ilə məşğul oldum. Sonra zaman keçdikcə, çox şükür ki, bizim sayımız artmağa başladı və yaxşı mütəxəssislərin sayı artmağa başladı və bu sayı getdikcə də artır. O zaman mən hiss elədim ki, sadəcə tibb tərəfindən yaxşı olan mütəxəssislərə deyil, eyni zamanda bu mütəxəssisləri koordinasiyalı şəkildə işləməsi üçün sistemin təkmilləşməsinə və o şəraitin yaranmasına ehtiyac var. Oradan mənim səhiyyə idarə etməsinə marağım yarandı və onunla əlaqəli təhsil almağa başladım. Əvvəl yenə Türkiyədə, sonra Böyük Britaniyada, sonra Amerika Birləşmiş Ştatlarında, ən sonda Almaniyada. Və bu çox önəmli bir sahədir, çünki necə ki, biz öz həkimlik fəaliyyətimizdə gördüyümüz hər işin bir obyektiv bir əsaslanması varsa, necə ki, biz sübutə əsaslanan tibdən danışırıqsa, eyni məsələ səhiyyə idarə etməsində də var. Çünki səhiyyə idarə etməsi də sübuta əsaslanan səhiyyə idarə etməsi olmalıdır. Bəli, o da bir elmdir, idarə etməsi böyük bir elmdir. Və onunla əlaqəli dəfələrcə, yüzlərcə, minlərcə, yüz minlərcə
yazılar var, tədqiqatlar var, araşdırmalar var və onlar optimal səviyyəyə getdikcə gətirilir və hər bir səhiyyə sistemində, əlbəttə hər bir ölkənin keçdiyi bir yol var. Amma Azərbaycanın üstünlüyü odur ki, biz hər nə qədər cavan bir ölkə olsaq da, çox ciddi reformlarımızı çox sürətli bir şəkildə eləyirik, islahatları sürətli şəkildə eləyirik və səhiyyə ilə də əlaqəli son illərdəki islahatlar da göz qabağındadır və biz o ölkələrin təcrübələrini öz ölkəmizdə istifadə edərək fəaliyyət göstərə bilərik. Sadəcə müsbət tərəfləri deyil, eyni zamanda onların gördüyü mənfi cəhətləri, onların etdiyi səhvləri də biz əvvəldən görüb, artıq o səhvləri etmədən də daha effektiv bir səviyyəyə qısa müddətdə çıxa bilərik. Azərbaycanın coğrafi, belə deyək, doğma olan ürək xəstəlikləri varmı? Yəni, bizim xalqımız ən çox ürək xəstəliklərinin hansılarından əziyyət çəkirlər? Bütün dünyada da olduğu kimi ürəyin işemik xəstəliyi, aterosklerotik ürək damar xəstəlikləri yəni, birinci yerdə. Yəni, bu qlobal xəstəlikdir. Bu qlobal xəstəlikdir. Bizim ölkədə də bu yəni, ilk sıralardadır. Mübarizəmiz əlbəttə ki, intensivdir bu xəstəliklərlə. Dediyim kimi, çox yaxşı mütəxəssislərimiz var, çox yaxşı mərkəzlərimiz var. Sevinici hal odur ki, o mərkəzlərimiz artıq bölgələrdə də açılır, sadəcə Bakıda deyil. Bakıdan sonra Gəncədə, Naxçıvandan sonra Sumqayıtda açıldı, indi artıq Qusarda var. Şəkidə yaxın zamanda elə bir mərkəz açılacaq, Şirvanda var, Lənkəranda var və ölkəmizin hər bir Ancaq bölgəsində... Ancaq kardiologiyayla bağlı mərkəzlər? Ürək damar xəstəliklərdən danışırıqsa, sırf belə deyək də, yüksək texnologiyalı ürək damar müdaxilələri və ürək əməliyyatları apara biləcək mərkəzlərdən danışırıq. Aha. Terapevtik xidmətlər əlbəttə ki, 10 illiklərlə olub hər bir bölgəmizdə, hər bir bölgəmizdə çox yüksək səviyyəli mütəxəssislərimiz hər zaman mövcud olub. Həm onların səviyyəsi və sayı artır, həm də ki, orada artıq belki bir Lənkəranda və yaxud da Qusarda hər hansı bir əməliyyat üçün Bakıya gəlməyə ehtiyac qalmır. Bəli, qətiyyən yoxdur. Naxçıvanda mərkəzlərimiz var. Əvvəllər Naxçıvan cəmaatı onun üçün Türkiyəyə gedirdi, sərhəddən rahat keçdikləri üçün artıq Naxçıvanda bunlar bütün hamısı olunur və getdikcə bu mərkəzlərin sayı bütün bölgəyə yayılacaq və kardioloji cəmiyyəti olaraq da layihələrlə o işlərdə tövsiyə xarakterli və səhiyyə siyasəti istiqamətləndirmə xarakterli fəaliyyətlər göstərir, hansı ki, hər bir ölkənin kardioloji cəmiyyətinin əsas fəaliyyət istiqamətlərindən biri olmalıdır. Birinci yerdə, yenə dediyim ki, ürəyin işemik xəstəliyi, aterosklerotik ürək xəstəliyi və bununla da müalicəmiz, mübarizəmiz səngimir, 7-24 aparılır, gecə-gündüz aparılır. Amma burada ən önəmli məqam həm daha effektiv olması üçün, həm daha qənaətli olması üçün bu xəstəliklərin yaranmadan prevensiyası, profilaktikası daha önəmlidir. Onunla əlaqəli bizim fəaliyyətimiz istiqamətlərimizdən əsası da elə preventiv kardiologiya ilə əlaqəlidir. Hətta onunla əlaqəli bizim 4-5 may tarixində Avropa Preventiv Kardiologiya Assosiasiyası ilə bərabər keçirdiyimiz 2 günlük kurslarımız var. Çox tanınmış ekspertlər olacaq, həm yerli, həm xarici. Buradakı məqsədimiz ürək-damar xəstəliklərinin qarşısını alınması. Yəni, bir xəstəlik yaranmaqdansa, onun qarşısını almaq həm daha asandır, həm daha az ağrılıdır, həm daha ölkə resursları nöqtəyi nəzərdən daha qənaətlidir. Daha sonra bizim onlayn platformamız var, orada yayınlayırıq. AKC TV adında bir YouTube kanalımız var. Eyni zamanda bizim yaxın gələcəkdə bir layihəmiz var, AKC Online Akademiyası. Hansı ki, bütün həkimlərimizə əl çatan olacaq, bütün kardioloji cəmiyyəti üzvlərimizə. Orada hər bir həkim istədiyi mövzuda, kardiovaskulyar xəstəliklərlə əlaqəli olan bir mövzuda həm prezentasiyalar izləyə biləcək, həm məqalələr oxuya biləcək, həm kitablar görə biləcək, həm diskussiyalar apara biləcək. Hər kəs üçün əl çatan olacaq? Bəli, hər bir kardioloji üzvü üçün üzvlər əl çatan üçün olacaq. Amma üzv olmayanlar üçün də əlbəttə ki, biz onları
istəyən hər bir həkim üçün də təqdim etməyə hazırıq. Pasiyentlərin, məsələn, ürəyə necə qulluq etməliyi, ürək üçün nə ziyandır, nə xeyirdir, bu səpkidə, belə deyək də, ürəyi qorumaq kimi bir mühazirələr də hazırlanacaq mı? Bəli, onlar da pasiyentlə əlaqəli olan tərəfidir, onlarla əlaqəli olan bir işimizdir. Onun da düşünürəm ki, biz aktivləşdirməliyik. Eyni zamanda insanları məlumatlandırma xarakterli iki böyük layihəmiz var. Biri STEMI Azərbaycan layihəsidir, hansı ki, kəskin koronar sindromda, kəskin infarktda nə etməlidir hər bir insanımız, onun əlaqəli məlumatlandırma və ictimaiyyətlə əlaqəli işimiz mövcuddur. Öz-özünə ilkin müdaxilə kimi? Bəli, öz-özünə müdaxilə əsasən burada səhiyyə sistemini aktivləşdirmək, səhiyyə sisteminə müraciət eləmək, yəni ən azından 103-ü çağırmaq, ambulansı evə çağırmaq, nə olanda, hansı cür ağrı olanda xəstə nə etməlidir, onu məlumatlandırmaq istəyirik. İkinci məsələ isə arterial hipertenziya ilə əlaqəli olan, hipertaniya ilə əlaqəli olan bir layihəmizdir. Hədəf 130-80 adında. Buradakı məqsədimiz insanların hipertaniyanın nə dərəcədə sağlamlıqlarına ziyan verdiyini anlaması ilk növbədə. İkinci məqsədimiz odur ki, onların əgər təzikləri yüksəkdirsə, onun fərqində olmalar, ona görə təzik ölçmə vərdişi yaradılmalı. Üçüncü məqsədimiz isə o yüksək təziklə mübarizə aparan həkimlərimizin rəhbər tövsiyələrə uyğun şəkildə öz fəaliyyətlərini aparılmaları və qaydalara uyğunluq, riayət səviyyələrinin artırılmalarıdır. Və burada düşünürəm ki, biz bunları əldə etməklə insanların arterial təzikə nəzarət səviyyəsini artıra bilərik və dolayısıyla da ürək damar xəstəliklərinin yaranmasının böyük ölçüdə qarşısını almış olarıq. Uzun müddətdə ölkə səhiyyəmizə və ölkə insanlarımızın sağlamlığına müsbət töhfə verəcəyindən əminik. Cəmiyyət olaraq xaricdə, digər ölkələrdə, inkişaf etmiş ölkələrdə mövcud olan, amma hələ də Azərbaycanda olmayan nələr var ki, məhz burada onların varlığı arzularınızdan biridir? Elə texnologiyalar var, yenə bu bayaq danışdığımız mövzuya gəlib çıxır. Bu çox bahalı texnologiyalar var, hansı ki, bəlkə az deyək ki, sayda insanlarda bəzən istifadə olunur, amma həyat qurtarıcı ola bilər. Xüsusilə də şok vəziyyətdə olan, ağır ürək çatışmazlığı olan xəstələrdə ürəyə mexaniki dəstək cihazıdır. Bəzən kəskin vəziyyətlərdə, hətta xroniki vəziyyətlərin ağırlaşmalarında, ürək çatışmazlığında və ya kardiogen şokda, kəskin infarkt sırasında bu xəstələrə ürəyə dəstək vermək üçün xüsusi cihazlar var, hansı ki, təəssüf ki, çox bahalıdır. Düşünürəm ki, bizim fəaliyyətimizin növbəti istiqaməti olmalıdır ki, o cihazların mövcudluğu və doğru istifadəsi və burada ən önəmlisi sui-istifadədən qaçınılması. Çünki sui-istifadə məsələsini biz əvvəldən həll eləyə bilsək, onun istifadəsi də daha asan olacaq. Məsələn, ikinci bir məsələ yüksək təzikli xəstələrdə renal denervasiya proseduridir, hansı ki, rezistent xəstə qrupumuz var, inatkar təzik olan xəstə qrupu var, hansında ki, heç bir dərman və yaxud həyat tərzi dəyişikliyi kömək etmir. Onlarda xüsusi bir müdaxilə ilə böyrək damarlarının ətrafındakı sinirlərin ləvği ilə arterial təzikə daha yaxşı nəzarət əldə etmək mümkün olur. O sistem əslində mövcuddur. Şəxsən mən də ondan məşğul oluram və o xəstələrin, o pasiyentlərin o əməliyyatlarını, müdaxiləsini edirəm. Amma o texnologiyanın geniş mövcudluğu Azərbaycanda yayılması, Azərbaycanın hər yerində istifadə olunması və mümkünsə, yenə deyirəm, xüsusi seçilmiş xəstə qrupunda onun icbari tibbi sığorta tərəfindən qarşılanması ki, hər bir vətəndaşımız üçün əl çatan olsun. Bu cür texnologiyalar var. Ürək köçürülməsi məsələsi əslində onun üçün bizim ölkəmizdə hər şeyimiz var, cərrahlarımız var, o xəstələr nəzarət edəcək başqa həkimlərimiz var, reanimasiya komandalarımız var, kardiyoloqlarımız var. Lakin donorluq məsələsi bizdə, hər nə qədər qanun vericiliyimiz də artıq ona imkan verirsə, insanlar donorların nə dərəcədə ürək
xəstələrin həyatlarına təsir edə biləcəyini anlamalıdırlar və bu ürək donasiyası, donorluğu məsələsi bu biraz etik hüquqi məsələdir, tibbi ürək məsələdən daha çox. Və düşünürəm ki, bu fərqindəliyin yaranması arzum da odur ki, zamanla bizim ölkədə də insanların bu mövzu haqqında fərqindəliyi artacaq və xəstələr ürək transplantasiyası həyata keçirmək mümkün olacaq. O xəstələrə o mexaniki dəstək cihazlardan sonra da bəzən bu ürək köçürülməsi əməliyyatları tələb oluna bilir. Məncə bu məsələlərdə başqa məsələlər də var. Məsələn, yenə preventiv profilaktik kardiologiyadan söhbət ediriksə, o xəstələrin zamanında aşkarlanması, xəstəlik yaranmadan, yəni fəsad törətmədən screening kimi öncədən bildirən. Eynən, bəli, reaktiv yanaşmaqdansa bir problem yaranandan sonra ona reaksiya verməkdənsə proaktiv yanaşmaq, o problem yanaşmadan vaxtında sanki görmək, burada rəqəmsal texnologiyalar və süni intellektin istifadəsi çox önəmli rol ola bilər. Əslində, texnologik olaraq da ölkəmiz ona hazırdır. Şəxsən mənim də özüm ona marağım var, rəqəmsal kardiologiya vasitələrinə. Xəstələrin hamısı, hətta xəstə olmayan insanlar bağlanmış vəziyyətdə öz səhiyyə təminatçılarına məlumatları ilə, öz onlardan gedən data ilə bərabər bağlanmış vəziyyətdə qala bilər və onların bütün sağlamlıqla əlaqəli olan məlumatları vaxtında əldə edib onlara vaxtında müdaxilə edə bilərik. Yəni, onlar göstəriciləri öncədən yığıb, mövcud ola biləcək xəstəlikləri aşkarlayıb, əvvəlcədən tədbir görmək. Məsələn, vaxtında aşkar eləyib, onu vaxtında müdaxilə etmək ki, o yüksək təzyiq insulta və infarkta səbəb olmasın. Və yaxud da bir ürək çatışmazlığı xəstəsinin vəziyyətinin pisləşməyə doğru getdiyini vaxtında görüb dərmanları təmizləmək ki, daha da pis vəziyyətə düşüb xəstəxanaya düşməsin və yaxud da hər hansı bir əməliyyat olmasın. Və yaxud da bir diabet xəstəsinin şəkərinin yüksək olduğunu və yeməklə əlaqəli və yaxud da başqa bir streslə əlaqəli gün ərzində oynadığını vaxtında görüb ona müvafiq müalicələr etmək ki, o xəstədə daha sonra infarkt, insult, böyrək çatışmazlığı, göz problemləri yaranmasın. Astma xəstəsi, pediatrik xəstələr, uşaqlar, riskli hamiləliklər bu o qədər geniş bir siyahıdır ki, düşünürəm ki, ölkəmizin də gələcəkdə fəaliyyət istiqaməti tibbimizin, səhiyyəmizin olmalıdır ki, o proaktiv yanaşma ilə, rəqəmsal texnologiyalarla vaxtında profilaktik, proaktiv yanaşmanı ölkəmizdə tətbiq edə bilək. Çox suallarım qaldı sizə, kifayət qədər suallarım qaldı, xüsusilə də transplantasiya mövzusuna toxundunuz. İndi bütün dünya donuz ürəyinin insana köçürülməsindən bağlı debatlarda çıxış eləyir. İnsanda heyvan orqanının mövcudluğunun, onun insanlığına nə qədər təsir eləməyinlə bağlı müzakirələr var və s. və ilaxır. Bu barədə sizdən çox danışmaq istəyərdim, amma təəssüflər olsun ki, vaxtımız bitdi. Fürsətdən istifadə edib sizdən bir söz almaq istəyirəm ki, növbəti dəfə ən azından qurultaydan sonra, sizin növbəti konferansdan sonra bir daha gələcəksiniz. Həm oradakı təəssüratlarınızı bölüşərsiniz bizimlə, diqqət necə oldu, həm də məhz bu transplantasiyada və transplantasiya və ölkəmizdə gələcəkdə arzuladığınız, xüsusilə süni intellektlə bağlı bu məsələləri bir daha geniş şəkildə izləyicilərimizə çatdırarıq. Böyük məmnuniyyətlə. Çox şad oldum, doktor. Xoş gəlmişdiniz. Və ümid edirəm ki, izləyicilərimiz bugün kifayət qədər marifləndilər. Çünki səhiyyə sadəcə sağlamlığımız deyil, həm də genofondumuz deməkdir. Sağlam xalqın mövcudluğu əsrlərlə genimizin sağlam daşınması deməkdir. Sağlam bədən isə hər zaman insana sağlam ruh aşılayır. İnsanın bədəni sağlam olanda müdrikliyə, xoşbəxtliyə və səadətə can atır. Coco Chanel-in sözü ilə bitirmək istəyirəm. O deyirdi ki, nə qədər bahalı kosmetikadan istifadə eləsəniz, nə qədər bahalı kostyum geyinsəniz, nə qədər yaraşıqlı olsanız da, əgər ürəyinizə qulluq eləmirsinizsə, gözəl deyilsiniz. Ona görə ürəyinizə qulluq eləyin. Həm fiziki şəkildə onu yükləyəcək qədər ağır qidalar yemeyin, həm də xoş sözlər deyin və gözəl insanlarla ünsiyyətdə olun ki, ürəyiniz qidalansın, özünüzü və doğmalarınızı qoruyun, sağ olun, salamat qalın.